2022-ci il tarixində Biləsuvar rayon Təzəkənd kəndində Ruslan Şirinov adına tam orta məktəbdə 1994-cü ildə 1-ci Qarabağ müharibəsində Ağdam uğrunda gedən döyüşlərdə qəhrəmancasına vuruşmuş və şəhid olmuş Şirinov Ruslan Yusifoğlunun anım günü keçirilmişdir. Biləsuvar rayon Təzəkənd kəndində daha bir 1-ci Qarabağ müharibəsi şəhidi Şirinov Ruslan Yusifoğlunun oxuduğu məktəbə gəlmişik, yəni bu təhsil aldığı. Bu məktəbdə bizim qəhrəmanımızın şəhid olandan sonra adına verilibdir. Və həmən ildən də bəri mən deyərəm, bu məktəbdə qəhrəmanımızla bağlı burada oxuyan bütün şagirdlər bir vətənpərvər ruhunda yetişiblər. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Biz bugün onun ailə üzvləri ilə sonra qəbir ziyarətini edəcəyik. Daha arzıda gördüyünüz kimi Mübarizlər Cəmiyyətinin rayon təşkilatının sədri, mavinləri və eləcə də kəndimizin Mübarizlər Cəmiyyətinin sədri, şəhid atası, bilverən qardaşımız günləri bu tədbirdə iştirak edir. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Tədbirimiz bizim davam edəcək inşallah. Əvvəlcə tədbir iştirakçıları məktəbin girişində şəhidimizin adına verilmiş məktəbdə şəhidimizlə bağlı çıxış etdilər. Sonra tədbir məktəbin həyətində davam etdirildi. Tədbiri məktəbin direktoru Rafiq müəllim açıq elan edərək qonaqlara xoş gəldiniz söylədi. Azərbaycanın dövlət himninə tədbirimizi başlayaraq. Edirəm. Şəhidlərimizin ruhu şad olsun deyə onların ruhunu bir dəqiqəlik sükutla yad eləyəm. Bugün bizim Ruslanımızın şəhadətə qovuşduğu gündür. Mayın 1 idi, şəhadətə qovuşduğu gün, lakin o bazar günə düşdüyünə görə biz bugünkü günü təyin elədik ki, yəni bugünkü gün bu tədbirimizi qeyd edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. O cümlədən bizim bu Ruslanımıza da Allah rəhmət eləsin. Bizim məktəbimizin adını daşıyır. Ruslan Şirinov adına Təzəkənd tam orta məktəbidir. Ruslan bizim bu orta məktəbin məzunu olub. İlk 11-ci sinif buraxılış Təzəkənd orta məktəbində həmin bu uşaqlar olub. Ruslan da bizim məzunumuz olub. 1975-ci ildə Ruslan Şirinov Təzəkənd kəndində doğulub. 1993-cü ilin aprelin 15-də hərbi xidmətə getmişdir. 94-cü ilində may ayının 1-də şəhadətə qovuşmuşdur. Vətən uğrunda gedən, torpaq uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərərək şəhadətə qovuşmuşdur. Bütün şəhidlərin hər biri
Azərbaycanda nə qədər şəhid var, hər biri bizim üçün əzizdir. O cümlədən Ruslan da bizim üçün əzizdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bizim qonaqlarımız da var burada. Mən istəyirəm onlar da söz desin. Şəhid haqqında ümumiyyətlə şəhid alacağım deyə mən çox danışa bilmirəm, həyəcanlanıram. Sözün əsl mənasında. O günkü, məsələn, gün Üzeyir qardaşımın məsələn, danışa bilməməsi, mən onu təbii qəbul edirəm. Həqiqətən də o cürdür. Bax, Üzeyir qardaşımız 1-ci Qarabağ müharibəsində iştirak edib, 2-ci Qarabağ müharibəsində oğlu iştirak edib, Allah rəhmət eləsin, şəhid olub. Yəni, bunları xüsusi olaraq qeyd eləmək bizim borcumuzdur. Nəinki, yenə deyirəm, məsələn, qazilərimizdir, ondan sonra necə deyim, biz özümüzdür, müəllimlərdir, şagirdlərdir, hamısı. Biz yəni, şəhidlərimiz bizim üçün əzizdir. Onları biz həmişə xətrin əziz saxlamışıq. Mən sözü vermək istəyirəm. Azərbaycan Vətən Müharibəsi İctimai Birliyinin sədri Qurban qardaşıma. Qurban qardaşım da bir kəlmə söz desin. Birinci Qarabağ qazisidir, nəzərdə çatdırım. Günləri də Biləsuvar rayonunda aktiv olanlardan biridir, aktiv insanlardan biridir. Çalışır bütün tədbirlərdə, bütün məktəblərdə olan tədbirlərdə Qurban qardaşım iştirak edir və ətrafı ilə. Onun ətrafına da təşəkkür edirəm, başda öz olmaq şərti ilə. Sağ olsunlar, yəni təklifimizi qəbul edirlər, nəinki bizim bütün təklifi qəbul edirlər və o tədbirlərdə iştirak edirlər. Buyur Qurban qardaşım. Təşəkkür edirəm, Əli Rəcərəm. Mən bugün bütün məktəb kollektivini, qazilərimizi, kənd samatımızı və ən əsas da şəhidimizin qardaşları buradadır. Allah şəhidimizə rəhmət eləsin. Amin. Sizlər qarşısında baş əyirik. Və bu gözəl Biləsuvar torpağında Biləsuvarın Təzəkənd kəndində şəhidimizin şəhadətə qovuşduğu gündə bu tədbirin təşkilatçılığına görə birinci növbədə bizim zəfər müharibəmizin iştirakçısı sizlər üçün məktəblilərə üzümü tutub deyirəm, sizlər üçün gözəl xoş bir təsadüfdür ki, sizin məktəbin direktoru, rəhbəri bizim zəfər müharibəmizin iştirakçısıdır, məktəbin rəhbəridir və onun da bizim dövlətimizin ona göstərdiyi diqqət və qayğının necə deyərlər elə təzahürüdür ki, yəni bugün veteranımıza, şəhid ailəmizə, qazilərimizə göstərilən qayğı, diqqət birbaşa ilə burada göz qarşısındadır ki, qiymətləndirilib və ən azından bu tədbirlərin bir vətənpərvər rəhbərin rəhbərlik etdiyi təşkilatda bizə elə gəlir ki, bu tədbirlər ardıcıl və bizə də silsilə şəklini alacaq. Necə əvvəllər də olub, biz məktəbdə olmuşuq. Nəsədin qardaşımız bayaq qeyd elədi, bir şeiri vardı. O şeirin axırında deyir ki, 5 şəhidli, 1 itkinli Təzəkəndim. Çox gözəl. 5 şəhidi. Kiçik bir kətdə 5 şəhid böyük göstəricidir. İtkin həmsinin. Şəhidlər üçün 3 and yeri var da, mən belə qəbul edirəm. 3 ev olur. Birincisi onun o böyüyüb başa çatdığı, yaşadığı, o ata-ana tərbiyəsi gördüyü, bacı-qardaş qayğısı gördüyü evidir. İkincisi, şəhidlər üçün ikinci ev, məktəb. O məktəbdə ona ikinci tərbiyəni verəm. Ata-ana sevgisi, məsəl üçün, haradasa bir, necə deyim, o övlad, atandır da bir söz dedi. Hə. Amma müəllimin iradı, müəllimin istiqaməti valideyindən daha çox olur şagird üçün. Onun hansı tərbiyədə, gələcəkdə, ictimaiyyətdə hansı yolu tutacağı, hansı istiqamətə istiqamətlənəcəyi, təsirin hansı formada alacaq, necə bir insan olacaq cəmiyyətdə, gələcəkdə, o sizlərdən, sizlərin əməkdir. Ona o vətənpərvərliyi, ona o istiqaməti verən sizlərsiniz. İkinci evi, ikinci doğma yeri məktəbdir. Üçüncüsü də təbii də ki, şəhid olduğu. Mən, məsələn, Kəlbəcər rayonun özüm üçün ikinci bir rayon kimi qəbul edirəm. Çünki mən o rayonda yaralanmışam. O rayonda, o torpağa mənim qanım düşür. Mən, məsələn, Kəlbəcərlər görəndə, Bakıda dostlarım var, onlar mənə Kəlbəcərli kimi. Hərbidə Biləsuvar deyərdilər, indi Kəlbəcərli kimi, doğma kimi mən qəbul edirəm onlarda. Yəni o torpaqda ən azından mən yaralanmışam, o torpaqda da mənim qanım var. Yəni üçüncü şəhidimizin evi haradır? Ağdam.
mayın 1'i 94-cü ildə Ağdam rayonunda bizim bəli. Ruslan balamız. Mən bala deməzdim ki, mənimlə yaşıddı, eyni yaşıdıq biz. Bəli. O zirviyə yüksəldi, şəhid oldu. O zirviyə ki, o bizə qismət olmadı. Çox döyüşçü istəyir ki, döyüşsün. Düşmənə qarşı zərbə endirsin. Amma o döyüşərkən fikirləşmir ki, o haradasa vurulacaq, haradasa şəhid olacaq. Şəhid olacaq. Amma onda hansı ruh olur, hansı yüksəklik olur, hansı düşüncə olur? Mən qalib gələcəm, mən özüm edəcəm, mən döyüşəcəm və haradasa bir nəyəsə, hansısa bir nəticəyə nail olacaq. Allahın qisməti 100 əskərin içindən bir nəfər şəhid olur, iki nəfər şəhid olur. Döyüş zamanında Namiq müəllim təqdim etmədim, özür istəyirəm. Namiq müəllim bizim Ağalkənd, bizim Azərbaycan Vətəndaşları İctimai Birliyinin müəllimimizdir, mən şagirdlərimi üçün deyirəm, bilsinlər. Azərbaycan Vətən Müharibəsi Vətəndaşları İctimai Birliyinin Biləsvar şöbəsinin Ağalkənd və Ağalkənd ətrafı kəndlər, Ovçubərəd, Təzəkənd, Yuxarı Cürəli, Əmənkənd, Dövrüşlü və Ağalkənd daxil olmaqla bizim özəy sədrimizdir. Yəni bu gözəl döyüşçü qardaşımızdır. Bütün demək olar ki 92-ci ildən üzvbəri 1-ci Qarabağ müharibəsində müəyyən kadrlara baxanda daima biz Namiq müəllimi görürük. Daima döyüşlərdə, daima sağ olsun, yəni, hamı sağ olun. Video çaxlarda biz Namiq müəllimi görürük. Yəni sizə qismət çox gözəl bir təsadüfdür ki, bu məktəb elə veteran məktəbi kimi, döyüşçü məktəbi, belə deyək, müəllimlərin əksəriyyəti vətənpərvər insanlardır, döyüşçülərdir. Mən şəhidimizə bir daha Allah rəhmət eləsin deyərdim. Allah rəhmət eləsin. Nə bilim, şəhidlər ölməz, vətən bölünməz. Bizim də borcumuzdur şəhidlərimizi, şəhid ailələrimizi unutmayaq. Daima onları diqqət və qayğıda saxlayaq. Bu bizim və bizim cənab prezidentimizin birbaşa bizlər üçün tapşırığı ki, biz şəhid ailələrimizə, qazilərimizə, müharibə iştirakçılarımıza qayğı və diqqət göstərməliyik. Bu tədbirlər sizə şəkildə olmalıdır. Bəli. Bu bizim borcumuzdur. Bəli. Çox sağ olun, müəllim, bir daha. Sağ ol. Sizin kollektivə təşəkkür edirəm. Sizlərə təşəkkür edirəm, Namiq müəllimə. Şükürəm, bizləri bura dəvət etmişsiniz. Bu tədbiri keçirir. Allah şəhidimizə rəhmət eləsin. Amin. Sağ olun. Cəmi şəhidlərimizə. Veteran çoxdur. Mən məsləhət görürəm, icazə verirsiniz, bir nəfərə də söz verək. Elə biləm, hə? Bu üzəyi sizdən də bəruz müəllim, yaxşı. Veteranlar cəmiyyətinin yəni sədri Bəhruz müəllimə söz verirəm. Bəhruz müəllim, elə buradan belə deyək, həmrəy təşkilatdır. Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyidir. Biləsvar rayon filialıdır. Fərqi yoxdur. Təşkilat ayrı da olsa, Biləsvarda veteran, şəhid ailəsi, qazilər hamısı eyni bərabərdir. Eyni bərabərdə fəaliyyət göstərirlər və təşkilatın hansı formasından, hansı belə deyək, nizamlama formasından asılı olmayaraq məram məqsəd birdir. Dövlətimizə, dövlətçiliyimizə xidmət eləmək. Bu günləri qeyd olunduğu kimi Şirinov Ruslan Yusif Əminin oğlunun vəfatı, şəhid olduğu günü ilə bağlı məktəbdə tədbir keçirilir və biz də Allah bizə də qismət eləyib bugünkü bu tədbirdə iştirak eləmək və ona şahidlik eləmək. Şirinov Ruslan və Ruslan kimi Təzəkənddə şəhidlərimiz var. Mən şəhidləri kəndə, rayona, bölgəyə ayırmıram. Şəhidlərimiz hamısı başımızın tacıdır. Və zaman-zaman istər o şəhidlərin doğum günündə, istər şəhid olan günündə mən daimi belə deyək, biraz mən sözü biraz yaxşı sözdür, öz xidmətimdə deyirəm. Təbii ki, insanların hər birinin işi var, gücü var. Daim yoxlamaq gücündə, imkanında olmur insan, hərənin belə deyək. Amma şəhidlə bağlı bütün işlər qırağa atılmalıdır və daim mən bu ailələri borc bilərək onların valideynlərinə baş çəkirəm, onların məzarlarını ziyarət edirəm. O valideynli, valideynsiz daim onların yanındayıq. Belə də olmalıdır. Çünki şəhid elə bir addır ki, şəhidsin nə qədər xidmət göstərsən, nə qədər onların yanında olsun, belə olarsın azdır. Nə qədər xidmət göstərsən. Baxın, bir nüans deyim sizə. Vətən müharibəsində, 44 günlük vətən müharibəsində Ali Baş Komandanımız da daim onu səsləndirir. Qarabağı görməyən gənclərimiz, qəhrəmanlarımız Qarabağa getdi, aldı. O gənclər kim idi, o qəhrəmanlar kim idi? Bax, bayaq qeyd elədi, Zeyr kimi,
Gülveren əmi kimi, bax bu o şəhidlərin valideynləri. Namiq müəllim kimi, Namiq müəllimin doğulu. Bəli, bəli, Namiq müəllim. Yəni gələcəm mənim burada olanlar. Bəli, elə ora gəlim. Yəni birinci şəhid valideynlərindən başladım. Burada iştirak edən bizim veteranlarımızın övladı, hansı ki birinci Qarabağ müharibəsində o döyüşlərin, o müharibədə belə deyək, qələbələrin təməlin qoyuldu və bu günləri həmin bu valideynlərin övladları dəmir yumruq siyasəti ilə o qəhrəmanlıqla torpaqlar alındı və onların qanı canı bahasına o torpaqlar alındı. Və bu günləri Ruslan qardaşımız da o müharibənin, birinci Qarabağ müharibəsində torpaqlarımızın ərazi bütövlüyümüzün və suverenliyimiz uğrunda o döyüşlərdə təməl qoyan qəhrəman gənclərimizdən biri idi. Sən fikir verin, həmin dövrdə də Ruslanın neçə yaşı vardı? 18 yaşı vardı. Bu günləri Qarabağ müharibəsi başlayanda səfərbərliyə çıxmaq şərti ilə hərbi xidmətdə olanlarımız hamısı 18 yaşdan 22-23 yaş arasında bəli, eyni bəli. Nəsil idi. Bəli. Yəni həmin dövrün nəsli bu günləri onu əvəz elədi. Və Ruslanla bağlı bir məsələni deyim ki, ola bilsin bəlkə burdakılar bilə ya məlumat olmaya bir məsələnin şahidi oldum. Ruslanın şəhid olanda, onu şəhidlikdən yaralananda, çıxardanda bir oğlan var, Naxçıvanda müstəntiq işləyir. Yəqin Ruslan bilər onu, məlumatı olar. O şəhid olanda Ruslan onu çıxardıb döyüşdən. Elədi Ruslan? Və həmin adam zəng elədi. Fuad. Yaxın adam vardı, ona zəng elədi. Dedi ki, mənə bu ailəni biz Florida deyək, yerə calaşdırın. Və Fuad dəvət olundu, o adamla ailə calaşdırdı. Mən səhv eləmsə, onunla bağlı kitabı yazılır, xatirələri ilə bağlı. O öz boynuna götürüb o kitabı. Yəni bu nüansı niyə dedim? Heç bir şəhidin, heç bir qazinin, heç bir müharibə iştirakçısının qəhrəmanlığı itmir, yaddan çıxmır. Çünki o haqq yoludur. Bəli. Haqq olan heç vaxt yaddan çıxmaz. Və bir söz deyim ki, istər qazi olsun, istər müharibə iştirakçısı olsun, istər şəhidimiz olsun, bunlar hər biri qəhrəmanlıq nümunəsidir. Və o qəhrəmanlıq nümunəsini yaddan çıxarmaq bizim haqqı haramımızdır, biləsiniz onu. Ola bilər kimsə, ya ki, filan kəs də gündə ona tədbir keçirdirlər, gündə nə bilim belə, o məsələ bizdə yaddır. Bax, bu günləri Gülverən əmi ilə, Üzeyri və yaxud da digər bizim veteranlarımızın övladları, Namici, elə məlim, sizin özünüzü, bunları nümunə elə belə gətirmədim. Bu günləri Allah belə qismət eləyib ki, bugünkü dövrə biz də bu məsələlərin yenidən iştirakçısı olduq. Nə olsun, birinci Qarabağ müharibəsinin uşaqları, döyüşçülərin övladları bugün döyüşdülər və müharibəni də koordinasiya elədilər. Bax, bu günləri şəhidlərimizin belə sonra gəlməyin hamısı şahidisiniz. Onların dəfinlərində, onların il dönümlərində, günlərində hamısı iştirak eləmişik. Və o məsələlər heç vaxt yaddan çıxa bilmədi. Çünki o tarixdir, o tarixin biz hamısı iştirakçıları olmuşuq. Bir neçə gün bundan qabaq bu kənddə Allahverdi əmin övladı Hazretinin şəhidlik günü idi. Söz yox, getdik, ziyarət elədik, evdə. Yəni, deməyim nədir, heç bir şəhid, heç bir qazi qurumu dövlət də bizdən fərqli olaraq bu təbəqənin yanındadır. Və bu günləri siz də qeyd etdiniz, silsilə tədbirlər davam edir. Və bu günləri qismətimizdə yenə var ki, Ruslanın bu günləri adına verilmiş məktəbdə onun şəhidlik günü ilə bağlı, onun həm şagirdlər yanında, həm veteranlar yanında, müəllimlərin, rektorun yanında il dönümü keçirilir. Bu nədir? Qurban dedi, mən də bir məsələni deyim ki, bax siz şagirdlər hər biriniz, bunu mən bütün tədbirlərdə deyirəm, hər biriniz hansı məsuliyyəti dərk eləməlisiniz? Nədir o məsuliyyət? Bu günləri, bu tədbirin keçirdiyimiz və bu gün siz təhsil aldığınız bu məktəb Rusların adını daşıyır. Və elə bir sinifdir ki, mən elə biləm yuxarı siniflərdir bunlar. Bunlar, hə, yuxarı siniflərdir. Sabah bunlar ali məktəbə gedəcəklər, ali məktəbə imtihan verəcəklər, qəbul olacaqlar. Və bunlar hər hansı məktəbdə oxumağından, harada təhsil olmağından, hansı ixtisas sahibi olmağından asılı olmayaraq, bilin, sizin üzərinizdə, çiyinizdə valideyndən əlavə, müəllimdən əlavə, sizi hazırlaşdıran müəllimdən əlavə Ruslanın məsuliyyəti var, Tacəddinin məsuliyyəti var, Ərqanın məsuliyyəti var. Digər şəhidlərimizin hər birinin məsuliyyəti sizin çiyinizdədir ki, siz Təzəkənd kəndindən Şirinov Ruslanın oxuduğu məktəbdən, üzr istəyirəm, adını olan məktəbdən təhsil alıb hər hansı bir formada ali savad alırsınız, hər hansı bir formada ixtisas alırsınız. O məsuliyyət sizin çiyinizdədir, biləsiniz, hər addımı atanda,
birinci olarak onu düşünün ki, mən şəhid Şirinov Ruslanın adına olan məktəbin məzunu olmuşam. Bəli. Məktəbin təhsil almışam orada. Həm oxuduğu, həm də oxuduğu məzunu. Və burada nədir məsələ? Hamısı bir-birini bağlayır. Burada valideyn əziyyəti var, burada müəllim əziyyəti var, burada sənin özün əziyyətin var. Şəhid valideynlərinin, qazilərin, veteranların hamısının məsuliyyəti var, əziyyəti var sizin üstünüzdə. Allah sizi qorusun, müəllim. Sağ olun. Allah şagirdlərimizi qorusun, veteranlarımızı qorusun, iştirak edənləri qorusun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, yox onların şəhidlikləri mübarək olsun. Çünki onlar elə bir məqamdadır ki, onlar bizi bağışlayacaq, bizim onları bağışlama məsələsi ola bilməz və həmişə deyirlər ki, şəhidə halal eləyim, biz şəhidən halal eləyə bilərik ki, şəhidlər bizim üstümüzdə bizim günahlarımızı bağışlayan olsun. Sağ olun, müəllim. Təşəkkür vəziyyətdə. Mübarizlər Cəmiyyətinin Cənub Bölgəsi üzrə rəhbəri Sədrəddin müəllim də iştirak edir. Biz istəyərdik ki, Mübarizlər Cəmiyyətinin haqqı, hüququ çoxdur da bu tədbirləri ətraflı işıqlandırmaq falan bəsməkən. Sədrəddin müəllim istəyərdim söz desin və buyurun Sədrəddin müəllim. Cəmiyyətimiz adından həm də bu kəndin sakini kimi bütün qonaqlara xoş gəldin deyirəm. Bəli, o prezidentimizin o göstərdiyi dəmir yumruq bu gün özünü göstərir burada. Yəni birinci Qarabağ şəhid ailələri, necə deyirlər, kənd icra nümayəndəsi, bələdiyyə üzvləri, o cümlədən kənd aktivləri hamısı buradadır və birlik budur. Yəni ətraflı danışıldı burada şəhidimizlə bağlı. Mən bir kəlmə onu demək istəyirəm ki, mən bizim qəhrəmanımız şəhid olduğu ərəfələrdə mən Bakıya gedirdim. Yəni o vaxtı taksi yox idi də, marşrutla belə gedirdim. Lənkərandan bir nəfərin yanında təsadüfən oturdum. Mən bəlkə də bunu birinci dəfədir deyirəm. Mənə dedi müəllim, burdansan? Dedim, bəli. Dedi, hansı kətdənsən? Dedim, Təzəkətdən. Dedi, Təzəkətdə Şirinov, Ruslan, Yusuf oğlunu tanıyırsan? Dedim, tanıyıram, bu kənddir, həm də qohumuq belə. Dedi, o bizlə vuruşmuşdu o dövrdə. Onun tankı Ağdam uğrunda gedən döyüşlərdə ən qabaqda gedirdi. O qəhrəmandı. Yəni bütün şəhidlərimiz deməyim odur. Biz son vaxtlar bizim çəkilişlərimiz birinci Qarabağ müharibəsi dövründə şəhid olan və yaxud da qazilərlə bağlı az olurdu. Amma son vaxtlar biz artıq fərq qoymuruq, onsuz da fərq qoymurduq. Çünki onların ilinə vaxtında bizim nümayəndələr də buradadır. Rayon təşkilat sədri, kəndimizin təşkilat sədri Gülverən Şahid atası buradadır. Elisevər Əlbala, bunlar bizim cəmiyyətin üzvləridir. Allah rəhmət eləsin şəhidlərimizi. Və mən əlavə qeyd edim ki, yəni bütün hər yerdə olduğu kimi bizim bu məktəbdə də bizim şəhidlərimizlə bağlı həmişə onların ad günləri və dəfin günləri alınır. Yəni mən ona görə bu məktəbin kollektivinə təkcə kiməsə yox, yəni direktora yox, ümumi kollektivə biz cəmiyyətimizin fəxri diplomunu təqdim etmək istəyirik. Və bizim Türkün Fəxri qəzeti çıxır ayda bir dəfə, yəni ayın 10-unda bunun bir yaşı tamam olur bizim Türkün Fəxri qəzetinin. Yəni kim istəsə bizim cəmiyyətə üzvü də ola bilər, sonra Türkün Fəxri qəzetinə məqalə də verə bilər. Şəhidlərimizlə bağlı, birinci Qarabağ müharibəsi iştirakçıları da. Yəni, hamını dəvət eləyirəm bizim cəmiyyət üzvlüyünə, həm də ki, Türkün Fəxri qəzetinə. Və sizdən hamızdan xahiş eləyirəm. Bax, görürsünüz, son vaxtlar, məsələn, müxtəlif dövlətimizin qayğısı əlbəttə böyükdür, televiziyalar çəkir. Amma biz də bir mübarizlər kimi, o qəhrəmanın adını yaşadan bir cəmiyyət kimi, biz daimi Qurban müəllim də görür, Əlbala müəllim də, Bəhruz müəllim də hamısı görürlər ki, biz daimi çəkilişlərdəyik. Ona görə hamıdan xahiş eləyirəm, Mübarizlər Cəmiyyəti yazın, o kanala abunə olun. Bizim şəhidlərimizi qoy tanıdaq, gələcək nəsillər, necə bəyək müəllim dedi. Bəli, bu məktəbdən çıxan ən azı birinci sinifə gələndə məsuliyyət hiss eləməlidir ki, bu bir qəhrəman şəhid adınadır bu məktəb. Onun gələcəyi, vətənpərvərliyi bu məktəbdə özün birimizə verməlidir. Sağ olun. Sağ olun, Sədrəddin müəllim. Biz də Amma sən nə vəziyyətdəsən?
görə ki, bu şəhərlərimiz varədə olan bütün tədbirləri siz işıqlandırırsınız. Nəinki Təzəkənd, nəinki Biləsuvar. Çalışırsınız ki, hər bir yerdə vaxtında olasınız və o tədbiri işıqlandırırsınız. Biz də təşəkkür edirik. Əvvəlcə tədbirdə iştirak edən Biləsuvar rayon veteranlar İctimai Birliyinin sədri Qurban Qurbanov çıxış etdi. Sonra ardıcı olaraq bir çox çıxışlar oldu. Cəmiyyətin Cənub bölgə üzrə təsisçisinin müavini sədrəti müəllim, məktəbin direktoru Rafiq müəllimə bu cür vətənpərvər tədbirin keçirilməsinə görə məktəb kollektivindən cəmiyyətin fəxri diplomunu hədiyə etdi. Hər bir kəsə öz minnətdarlığımı bildirirəm, sağ ol deyirəm. Sağ ol, sağ ol. Və burada mən ən fəal insanları, ən o vətənpərvər insanları görürəm və onlarla da fəxr edirəm. Hamızla, hər birindən, hər qurumla. Sədrədin müəllim, Rəhul müəllim, Qurban müəllim, hamızı tanıyıram, hamızı da bildim ki, fəal vətənpərvər olanlarsınız. Və Pürüstə gələn qonaqlar, yoldaşı hamısı salam deyirəm, öpürəm. Bu tədbirlər daimi həməşə olmalıdır. Biz şəhidlər bizim baş tacımızdır. Şəhidləri biz həməşə ürəyimizin başında adlarını gəzdirməliyik, onların övladlarına, valideynlərinə hörmət eləməliyik, onların valideynlərinə hörmət yolun gətirməliyik, bütün problemlərində başda olmalıyıq, çətinliklərində yanlarında olmalıyıq. Bizim üçün bu bir şərəfdir. Torpağın dəyəri qiyməti onda olur ki, orada qan tökülür. Düyündə bizim Qarabağ torpağında qan tökülür və Təzəkənd balalarına orada iştirak olub. Onlar da orada öz qanları ilə öz sözlərini deyiblər. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Amin. Allah qazilərimizə can sağlığı versin, şəfa versin. Bundan sonra Allah müharibə odu göstərməsin. Amin. Bundan sonra o cavanlara toy qismət, Allah toy qismət eləsin. Amin. Şad günlər qismət eləsin. Hamıza yaxşı günlər, xoş günlər arzulayıram. Bu gün elə arzu günü də, onu da bilin. Bəli. Kim nə arzulasa inşallah o da olar. Ha, bu gün arzu gündür. Biz hamıza yaxşı günlər arzulayıram. Allah bütün bəlalardan, çətinliklərdən bizim elimizi, cəmaatımızı, ölkəmizi, prezidentimizi qorusun. Amin. Amin. Sağ olun, var olun. Sağ olun. Sağ olun. Şəhidimizin qardaşı Fuad müəllimi dəvət edirəm. Fuad müəllim mənlə 11 il bir sinifdə oxuyub, sinif yoldaşı olmuşuq. Biz demək rəhmətlik Ruslanın şəhadətə qovuşduq ilə, biz onda 10-cu sinifdə oxuyuruz. 94-cü ildə 10-cu sinifdə oxuyuruz. Ruslan rəhmətliyin şəhadətə qovuşduğu bizə məlum oldu həmin illərdə. Allah rəhmət eləsin, Fuad müəllim olsun. Mənim, bizim şagirdimiz, Şəbnəm balamız Ruslanın şəklinin canlı olaraq çəkib öz, yəni belə deyək də, öz məhsuludur. Fuad müəllim, onu sizə hədiyə kimi vermək istəyirik. Şəbnəm balamızın adından. O da elə, yəni, çox sağ ol, var o. Sizə təşəkkür edir, Fuad müəllim. Bu sözün varsa? Mənim sözüm, deyəndə təşəkkür edirəm hər bir kəsə. Bayaq Rafiq müəllim qeyd elədi, şəhidlər haqqında danışmaq çətindir, amma mən deyərdim asandır. Şəhidlər haqqında danışmaq çox asandır. Yəni biz ürəyimizdən keçən gözəl sözləri şəhidlər haqqında deyirik. Hər birizə yenə də təşəkkür edirəm, bütün gələn cəmiyyətlərə təşəkkür edirəm. Bəhruz müəllimə, Qurban müəllimə, Sədrəddin müəllimə təşəkkür edirəm, mübarizlər cəmiyyətidir. Hər kəsə öz minnətdir, müəllimlərə. Roza müəlliməyə təşəkkür edirəm, təşkilatçı rəhbərdir. Çox sağ olun, var olun, bu tədbiri hazırlayıbsınız, işıqlandırırsınız. Minnətdarım, Allah şəhidləri rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Şagird balalarımız. Mən istəyərdim sözü, bundan sonraki sözü verəm balalarımız. Görək indi onlar nə deyirlər, nə fikirlər. Bizim mübadimizdə var, o istəyirsiniz. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Amin. Yəni, bütün şəhidlərimiz həmişə yadda olmalıdır. Bu gün də şəhid Ruslanımızın xüsusi günüdür. Şəhid olduğu gündür. Onların valideynləri, onların əllərindən öpürəm. Bütün şəhid valideynlərinə. Sağ olun. Yəni, şəhid valideynləri ən böyük, ən uca insanlardır ki, onların övladları Allahın ən sevdiyi bəndələrindən biridir. Evet. Müəllimlərimə təşəkkürümü bildirirəm. Mənə təhsil veriblər. Sağ olun. Səni bir vətənpərvər oğul kimi yetişdiriblər. Bəli. Rəhmətləri. Sağ olun. Sağ olun. Allah sizləri qorusun, Allah sizə kəfa versin. Bizim şagirdlər hamısı vətənpərvər. Sonra sözü verərik, uşaqlara. Hamıza xoş gəlin deyirəm. Biz bu gün burayı, hatta da əksərimiz
Ruslan Şirinov, Ruslan'ın onun şahidi qovuşu gündü. Ben çok danışmak istemiyorum. Her söz deyildi. Şehitler barisinde vatandaş çok danışmalı, geniş danışmalı. Hem 92. yıl bu kahramanların kahramanlığı nəticəsində o vaxtı dövlətimiz çox da inkişaf etməmişdik. Hələ bizə yer yaranırdı. Ona görə 92-94-də şəhidləri unutmaq olmaz. Sonra mübarizələr gəldi, qəhrəmanlar. Ondan sonra Polad Həşimovlar bunlara baxaraq 44 gün müddətində bizim şəhidlərimiz, qəhrəmanlarımız torpaqlarımızı azad etdik. Mən də bir şəhid atası kimi bütün şəhidlərə rəhmət diləyirəm. Qazilərimizə can sağlığı və bütün əsgərlərimizə qollarına qüvvət. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Bütün şəhidlərimizə rəhmət eləsin. Allah sizləri qorusun. Tamam. Buyurun uşaqlar. Dönüb daşlara. Adil ürəklərdə yaşar şəhidlər. Ölümdən bac alıb ölümsüzlüyü, dərd çəkib hər dərdi yaşar şəhidlər. Sonsuz üfüqlərdir, yurdu, oylağı, ölüb yaşayarlar mələk sayağı. Əbədi yat adlı, aşılmaz dağı, aşan sevgilərdə yaşar şəhidlər. Həqiqət aynası qeyvət cüzcüsü, hər şəhid məzarı vətən cüzcüsü, adlavi dillərdə vətən türküsü. Şirin nəğmələrdə yaşar şəhidlər. Yaradan eşqindən don geyə-geyə, rahat uyusunlar məzarda deyə, töv Azərbaycan əl açar göyə, dualı dillərdə yaşar şəhidlər. O rəhmət beşiyi mərhəmət hanı, hifz etsin anamız Azərbaycanı, vətəni olmayan vətəndaşanı, vətən olan yerdə yaşar şəhidlər. Həmişə fəxr etmişik. Cəsur, qorxu bilməz oğulların səyi nəticəsində torpaqlarımızda sülh, əmin-əmanlıq bərqərar olub. Amma nəyi desən ki, ürəyi bitib tükənməyən, xoş arzularla dolu olan, həyatdan kam almayan gənclərimiz düşmən gülləsinə tuş olurlar, Ruslan kimi. Şirinov Ruslan Yusifoğlu 30 Mart 1975-ci ildə Biləsvar rayonunun Təzəkən kəndində anadan olmuşdur. Ailənin ilki idi. Yusif ata, Ənnab ana Ruslan ilə fəxr edirlər. Ruslan həqiqətən fəxr etməli oğul idi. İntizamlı, səliqəli, işgüzar. İdmana böyük marağı var idi. Karatə ilə məşğul olurdu. 1992-ci ildə məktəbi bitirdikdən sonra Bakı Bədən Tərbiyəsi Akademiyasına imtihan versə də müsabiqədən keçirdi. Ruslan 1993-cü il, aprel ayının 15-də hərbi xidmətə çağırıldı. 10 Naxçıvanda hərbi təlim keçirək kiçik leytenant olmuşdur. Hərbi mütəxəssis kimi xidmətini Ağdam bölgəsində davam etdirirdi. Təxminən 7-8 ay onların döyüş briqadası bu bölgədə azı düşmənlərlə üz-üzə dayanır. Artıq 1994-cü il başlamışdı. Ağdamın Kürdistan, Başqarlar zonasında ermənilər çox mövcud demək ilə bir-birinin ardınca iki kəndimiz işğal edilmişdir. Ruslan gəlin bir qardası bəlk istiqamətlə mövqeyi tutmağı ilə düşmən hücumunun qarşısını aldı. İgid vətən oğullarımız hücuma keçirək, qısa vaxtda işğal olunmuş 8 kəndimizi düşmən tapdağından xilas etdilər. Aprel ayının 30-da qalan kəndlər oğullarında ölüm-dirim mübarizəsi başlamışdır. Düşmən bu döyüşə əlavə tanklar da cəlb etmişdir. Ruslan və onun döyüşçüsü sayəsində yox bu deyilir. Bədən tamamilə qeyri-bərabər idi. Bu döyüşdə daha çox fərqlənən Ruslan sağ qısından 7, sol qısından 2, sinəsindən və baş nahiyəsindən ağır güclər alınan son nəfəsində də əsgər yoldaşlarının düşməndən intiqam almağa çağırır. Və gözlərinin əbədi. Şirinov Ruslan Yusifoğlu 1 May 1994-cü ildə Təzəkən kənd qəbəsində bir vaxtlar təhsil aldığı bu məktəbə kənd sakinlərinin arzusu ilə Ruslan Şirinovun adı verilir. Bu məktəb
hərdan qazanırıq. Mübarət müəllim, Qubat hökməti, adın onlar ilə çəkilir indi. Səni sevəcəkdir, səni sevəcəkdir hər an millətin. Torpaq, vətən elə sənindir. Səndən xatirədir müəllimlərinə, hər sözün, söhbətin cəhd davranışın. Onların sən yoxsan gəlmir dilinə. O isti, o qaynar məsum baxışın. Gülüşəkliyin zirvəsindəsən. İndi ucalardan ucasan Ruslan. Sənlə qürür duyur müəllimləri. Biz şagird, sən isə hocasan Ruslan. Hərdən gəl anamın yurtlarına. Təskinlik söylə ki, denən ki sağam. Sadəcə çəkilib uca göylərə. Denən ki, əbədi yaşayacağam. Denən ki, şəhidlər ölmür ayana. Denən ki, şəhidlər ölmür ayana. Sin gözün yaşını başın uca tut. Əbədi məşəllər sönmür ayana. Nə olar təsəlli ver, dərdini olur. Bəlkə səsin ilə təsəlli olur. Səsin mərhəm ola yaralarına. Bu şeirim sənə məndən idham. Yerin cənnət olsun, məkanın rahat. Qələbə eşqi ilə, ay şəhid bala. Tək bu arzuna, muradına çat. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Səncərdən yazdığı son məktubu Şirinov Elmarın çıxışında dinləyək. Səncərdən yazılan son məktub. Bu məktubu sizə Səncərdən yazıram. Hamımızın Novruz bayramını təbrik edirəm. Qoy ermənilərin dərsini verək, sonra bayramları bir yerdə qeyd edəcəyik. Aytan bacımın az gününüzü keçirdiniz. Aprelin 15-də hərbi xidmətə çağırılmağımın bir ili tamam olur. Onu mən sizdə olsa qeyd edin. Dostum əsgərdə mütləq çağırın. İmza, əsgər oğlunuz Ruslan Şirinov. Şəhidimizin qardaş qədər sevdiyi dostu əsgərə və sinif yoldaşı Vəfa müəlliməyə verək. Hörmətli tədbir iştirakçılara hamınızı salam deyirəm məndən. Deməli, mən bugün işığına yığışdığımız Ruslan Şirinovlam. Həmçinin 2 gün bundan əvvəl aprelin 27-sində böyük ehtiram ilə anım günü keçirdiyimiz Tacirəddin Quliyev, həmçinin Fərqan Manafovla birlikdə bu məktəbdə 1982-92 illərdə oxumuş, bir sinifdə oxumuşuq. Hər üç şəhidimiz öz sadəliyi ilə, səmimiliyi ilə, mərdliyi ilə seçiliblər. Onlar bu xüsusiyyətləri özlərində əks etdiriblər. Çox qısa, yəni 19 illik ömür yolu keçiblər. Amma bu ömür yolu ilə, bu şərəfli yolla bizə böyük bir məktəb, böyük bir örnək yolu qoyub getdilər. Ruslan özü çox sakit təbiətli bir oğlan idi. Lakin bu sakitliyin arxasında böyük bir vətən sevgisi, vətənpərvərlik ruhu dayanırmış. Vətən sevgisi, vətən təəssüfkeşliyi, vətənpərvərlik ruhu ən böyük, ən ali keyfiyyətdi. Yəni bu keyfiyyətlərin məcmuyudur. Yəni belə bir keyfiyyət insanda yalnız doğruluq, dürüstlük, mərdlik, kişilik kimi bir əxlaqi keyfiyyətlərdən formalaşır. Yəni, Ruslan və digər şəhid qardaşlarımız da öz qanları, canları hesabına vətən uğrunda, torpaq uğrunda vuruşdular və şəhidlik zirvəsinə yüksəldilər. Milyonlarla insan doğulur, lakin belə bir şərəfli məqam hər kəsə nəsib olmur. Ruslan kimi və digər şəhidlərimiz kimi şəhidlərimiz var ki, indi bizim başımızın üstündə bu üç rəngli bayraq dalğalanır. O bayraq ki, bizim milli kimliyimizin, dini kimliyimizin, dini inancımızın göstəricisidir. O şəhidlər var ki, biz bugün varıq, başımızı uzatda bilirik. O şəhidlər, o qazilər var ki, biz haqq, ədalət, hüquq işi uğrunda mübarizəmizi apardıq və qələbə çaldıq. Onların xatirəsi həmişə bizim qəlbimizdə yaşayacaq və biz həmişə onlarla fəxr edirik. Onlar bizim qürur mənbəyimizdir. Mən bütün qazilərimizə Allahdan şəfa diləyirəm. Bütün şəhidlərimizə
Allah'tan rahmet diliyorum. Aziz kardeşim, aziz şehit kardeşim, ruhun şad olsun, mekanın cennet olsun, şehitlik mertebem mübarek olsun. Amin. Allah, ben de o uşaqlarla bir sinifde okuduk, hem de ki bu benim uşaqlık dostum olur. İdim anada bir yerde gittik. Taki o əsgərliyə gedənə günlə kimi bir keçdi günümüz. Mən o mənim qardaşım idi. Da o dost yox, mənim üçün qardaş idi. Qismət beləymiş. Allah onu elə böyük bir zirviyə qaldırdı. Mən onunla fəxr eləyirəm. Həmişə fəxr eləmişəm. Yenə də fəxr eləyirəm. Allah rəhmət eləsin. Allah onların qalanlarına can sağlığı versin. İndi isə 7-ci sinifində şəhid analarına həsr olunmuş Mən Şəhidəm şeirini dinləyək. Mən Poladam, mən İlqar. Mən yaşaram, ürəyimdə körpəm var. Mən şəhidəm, tək vətən sağ olsun. Sevin anam, cənnətdə bir oğlum var. Mələklər toplaşar başıma mənim. Çəkərlər öz qanadların cismimə, oğlun təqva libasına büründü, Tanrım nurun yağdıracaq üstümə. Ana sil gözünü, mən hələ sağam. Ana sil gözünü, mən hələ sağam. Şuşada bülbüləm, Laçında dağam. Sanma ki ölmüşəm bitibdə ömrüm. Mən şəhid olmuşam, cənnətdə bağam. Məğrur ol. Məğrur ol, əyilmə, oğlun gəlibdi. Aç anam qolunu, sarıl boynuma. Bağışla, ayağa dura bilmirəm. Analar inciməz, küsməz oğluna. Amandır, ağlayıb saçın yolarsan. Aman da ağlayıb saçın yolarsan, üzünü güldürmə alçaq düşmənin. Hər şeyin bir şərəflisi gözəldir. Mən yaşadım şərəflisin ölməyin. Qarabağın dağlarında Qarabağ. Qarabağın dağlarında Qarabağ. Sinəm üstə mərmi izi, yara, bax. Bir dəmirin gücü məni öldürməz. İbadət et, gəl cənnətə mənə bax. İbadət et, gəl cənnətə mənə bax. Sağ olun. Yoldaşı, Faiq müəllim öz təəssüratlarını bizimlə bölüşür. Gəlin birlikdə dinləyək. Ruslan Şirinov bizim batalyonun qəhrəman oğullarından idi. 1994-cü il əvvəlində biz Naxçıvan Muxtar Respublikasından il 76 ilə Bakı şəhərinə getdik. Oradan da Ağdam bölgəsində. Və Ağdam bölgəsinin baş qərvən kəndi ətrafında gedən döyüşlərdə bizim batalyonun, yəni indiki sözləm desək taborun 5 qəhrəman oğlu şəhid oldu. 22-yə yaxın əskər və zabitimiz isə yaralandı. Ruslan çox vətənpərvər oğlu idi. Həmişə bir addım hamıdan öndə getməyə çalışırdı. Əskər yoldaşlarının sevgisini, məhəbbətini qazanmışdı. Ruslan, qeyd etdiyim kimi, aprel ayının sonunda şəhid oldu. Ruslandan başqa bizim 4 əskər yoldaşımız da şəhid olmuşdur ki, bunlardan Həsən altında bir əskər yoldaşımız Şəri rayonunun Maxta kəndindən Azər və Etibar adlı əskər yoldaşımız Ordubad rayonundan Qulyev rəqib isə Zulfa rayonundan Bəyəhmək kəndindən idi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox ağır bir dövr idi. Milli ordumuz yenicə qurulurdu, yenicə formalaşırdı. Bütün bunlara baxmayaraq, bu çətinliklərə baxmayaraq, bizim Naxçıvan batalyonunun, yəni biz Ağdama gedəndə bizim batalyonu Naxçıvan batalyonu adlandırdılar. Naxçıvan batalyonunun bütün şəxsiyyəti, o cümlədən Ruslan və şəhid olmuş digər qardaşlarımız bir qarış vətən torpağı uğrunda canlarını fəda etdilər. Mən
Allah'tan bütün şəhidlərə, o cümlədən mənimlə hərbi xidmətdə bir olan Naxçıvan batalyonunun o 5 şəhidinə də Allah'tan rəhmət diləyirəm. Və biz də bu il aprel ayının 30-unda Naxçıvan Muxtar Respublikasında nəşr olunan Şərq Qapısı qəzetində mənim və digər jurnalistin bircə sayı ilə bizim taborun şəhidləri adlı yazı verməyə çalışacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, vətən sağ olsun. Şəhidlər ölməzlərdir, ölməz ağlamazlar. Şəhidlər şərəf qeyrət, ucalıq zirvəsidir. Şəhidlər azadlığın ot şimşək zərrəsidir. Şəhidlər tarixləşən istiqlal türbəsidir. Şəhidlər şimşək kimi, buludlar saxlamazlar. Şəhidlər ölməzlərdir, ölməz ağlamazlar. Şəhidlər vətəndaşı, yurdun vətəndaşıdır. Şəhidlər azadlığın uca heykəl daşıdır. Şəhidlər məmləkətin, xalqın qan yaddaşıdır. Şəhidlər unudulmaz, ölməz, can dağlamazlar. Şəhidlər ölməzlərdir, ölməz ağlamazlar. Şəhidlər doğulan gün, əbədiyyət başlayır. Şəhidlər imamlar tək ürəklərdə yaşayır. Şəhidlər karvanını əbədiyyət daşıyır. Şəhidlər cənnət əhli, matəm, yas saxlamazlar. Şəhidlər ölməzlərdir, ölməz ağlamazlar. Şəhidlər xiyabanı, müqəddəs pirimizdir. Şəhidlər xiyabanı, ziyarət yerimizdir. Şəhidlər qürur rəmzi, özünü dərkimizdir. Şəhidlər qeyrət qanı, axmasa saxlamazlar. Şəhidlər ölməzlərdir, ölməz ağlamazlar. Şəhidlər ana yurdu, tutdular candan baha. Şəhidlər yollar açdı, qaranlıqdan sabaha. Şəhidlər ölməz ruhla, gediriz Allaha. Şəhidlər gedən yolu, tufanlar bağlamazlar. Şəhidlər ölməzlərdir, ölməz ağlamazlar. Sizin kimi qəhrəman oğulların sayəsində torpaqlarımız yenidən bütövdür. Siz xalqın qəlbində əbədi yaşayacaqsınız. Ruhunuz qarşısında baş əyirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sonda da bunu mən həmişə əmim Ruslan Şirinovla fəxr etmişəm və edəcəm də. Allah sənə razı olsun. Sağ ol. Yaq nəzarda şəhid qardaşım. Səbir ol qızım, ağlama. Yox, getdilər. Məşəm ol, ağlama. Yerinə. Çox sağ ol, ağlama. Nəzərdə çatdırım ki, şeiridir, şeir ha, ağlama. Bu uşaq Ruslanın qardaşı. Yəni Ruslan əmisidir. Bax, bunun da əmisidir. Bunun da əmisidir. Bu da Ruslanın qardaşı var. Qızım, qürur olmasın. Qisasın alındı xain düşməndən. Hər bir kəs baş əydir. Dayı deməz. Yox, dayı bizim dayı deməz. Tədbirimizi çox uzada da bilərik, amma yenə deyək ki, belə yekun hər şeyin sonu olur da, hər şeyin sonu var. Allah sizin canınızı salamat eləsin, bugün vaxtınızı bizə ayırdınız. Bəli, borcumuzdur, qardaşımızın il dönümünə ayırdı. Bu tədbirdə iştirak edənlər, təşkilatçılar, təşkilatçı olaraq mən təşkilatçı mavinim Roza Məlumladın xüsusi qeyd eləmək istəyərdim. Onun zəhməti çox olur. Allah hamıza kömək olsun. Tədbiri bağlı elan edirəm. Tədbirimiz bununla da sona çatır. Sağ olun. Allah bütün şəhidlərimizi bir daha rəhmət. Tədbirdə milli qəhrəman Mübariz İbrahimovun adını yaşadan cəmiyyətin üzvləri, rayon veteranlar İctimai Birliyinin sədri və bir çox birinci Qarabağ veteranları, şəhid ailələri və məktəb kollektivi iştirak etdi. O cümlədən şəhidimizlə orta məktəbdə bir sinifdə oxumuş Vəfə müəllimə və əsgər qardaşımız keçmiş xatirələrindən danışdılar. Beləliklə, sonda şəhidimizin qardaşı Fuad müəllim bütün tədbir iştirakçılarına və tədbirin keçirilməsi və təşkilatçılarına təşəkkürünü bildirdi. Sonra tədbir iştirakçıları şəhidimizin evinə ziyarətə getdilər. Ziyarətdə şəhidimizin atası Yusif Axsaqqalımız hər bir şəxsə təşəkkürünü bildirdi. Tədbirdə cəmiyyətin fəxri diplomu, cəmiyyətin təsisçisi Əbifət müəllimin adından Sədəddin müəllim vətənpərvər övlad böyütdüyü üçün yazılan diplomu Axsaqqalımıza hədiyyə etdi. Allah cəmi şəhidlərinizi rəhmət eləsin. Amin.
bizim birinci ve ikinci Qarabağ o cümleden zəfər gününə qədər olan bütün şəhidləri Allah bir daha rəhmət eləsin. Onların hər biri bizim üçün əzizdir. Onlar hər biri bizim üçün qəhrəmandır. Bu evdə ocaqdır Yusuf əmi. Biz ziyarətə gəlmişik bu ocağa. Şəhidlər bizim baş tacımız, Allahın ən sevimli bəndələridir. Və onlar seçilmişlərdir. Biz milli qəhrəmanın adını yaşadan bir cəmiyyət olaraq, yəni bizim fəaliyyətimiz şəhid ailələrini ziyarət edib, onları gələcək nəsilə bir vətənpərvər övlad kimi gəncləri yetişdirməkdən ibarətdir. Və eləcə də bizim Ruslan balamız bizim kəndin ikinci şəhidi, yəni bəlkə mən orada da qeyd elədim, əsl necə deyərlər, mübariz yolu gedən bir qəhrəmanların mən deyərəm biridir. Və biz bu ailədə boya başa çatan, bu ailədə tərbiyə alan, bir vətənpərvərlik hissini yaşadan, bu ailədə onu böyüdən Yusuf əmi var. Ənnaf bazımız var. Cəmiyyətimiz adından, ümumi ictimaiyyət adından, burada iştirak edən bütün şəxslər adından, yəni bax mən yenə qeyd elədim, biz birik. O prezidentimizin göstərdiyi o dəmir yumruq bu gün özünü göstərir. Yəni xalqın birliyi bax budur. Ona görə də bizim cəmiyyət adından bizim şəhidimizin atasına, Yusuf əmiyə bir vətənpərvər övlad böyütdüyü üçün cəmiyyətimizin fəxri diplomunu təqdim edirəm və Türkün fəxri qəsdini o cümlədən təqdim edirəm. Allah hamımızdan razı olsun. Amin. Sağ olun. Sağ olunuz, elə deyə bilərdiniz ki, əmə otur, mən də oturardım, bundan da inciməzsiniz. Amma bu da, indi bağışlıyoruz məni, mən yaxşı nəsləm də, bu da mədəniyyətin bir formasıdır. Cəmiyyətlə danışanda gərək özünü məsuliyyətli hiss edəsən. İndi dövr dəyişib, eləməyən də sağ olsun, eləyən də sağ olsun. Yenə də hamıza öz təşəkkürümü bildirirəm və o söz ki var, onu deyəndə qulaq asanlar da bilir ki, nə cür deyilir bu. Mən ümumiyyətlə, biz Azərbaycan xalqıq da, bu heç, bu öz yerindən, bununla fəxr elədik. Amma gözləşçiliyimizi, rəhbərliyimizi Allah güclü eləsin. Amin. Həqiqi mənada gəlin belə bir təsdiq söz deyəyim, təsdiq olunmuş. Bu təsdiq olunubu, amma bu kiçik məclisdə olsa öz fikrimizi deyirik. İlahi, Allah canı salamat etsin. Hamza agəhdə hər dəfə o prezident əlim belirəndə, namaz qılanda da əlim belirəyirdim, hə. Yəni belə, çünki hər cür hadisə ola bilərdi. Hər cür hadisə ola bilərdi. Elə onun yerində, məsələn, ona zəfərdə toxundura bilərdilər, hər şey edə bilərdilər. Yəni demək istəyirəm, onu bəlkə heç kəs səsləndirməsə də, mən səsləndirirəm, biz bu müharibədə qalib gəlməklə birinci şəhidlərin ruhu şad oldu. Amin. Hətta Allah razı olsun. Sağ ol. Allah sağ olsun. Sağ olun. Nəyə görə mən dedim, bunun haqqında çox danışmaq mən istəmirəm. Bunu bir olan Allah, biz müsəlmanıq da, qəbul edən eləsin, eləməyən eləməsin. Bir halda Allah Teala'nın yanında bunu belə şəxslərin, belə dünyasını dəyişənlərin, belə şəhidlərin yeri varsa, bunu mən elə özlüyümdə fikirləşirəm, elə cəmiyyət qəbul edib, mən elə bu, sizin xatirinizə danışdım, mən danışan adam deyirəm. Nə də təriflə, adam tərifləməklə aram yoxdur. Çünki bu... Sonda şəhidimizin qəbri ziyarət olundu. Allah rəhmət eləsin. Şəhidlər ölməz, vətən bölünməz. Mənim xəyallarım vardı. Mənim
öz dünyam vardı. Benim sevdiğim vardı. Benim sevgilim vardı. Ama ben şehit oldum. Yerim güzeldi. Tek ağlama canım. Daima dikkatində qalsın. Allahdan arzumuz budur. Başqa biri olar üçün heç nə eləyə bilməz. Allahın ən yüksək zirvəsində, ən gözəl məqamındadırlar. Biz yalnız onları ziyarət edib, onların yaxınlarına baş sağlığı verib, onların daima diqqətə saxlamalıyıq. Allah təala bu gözəl ziyarətləri bizə çox görməsin. Azərbaycan xalqın daima, bax belə diqqətli, şəhidinə, hörmətlə, şəhid ailəsinə, qayğı ilə, dövlətimizə, dövlətçiliyimizə sadiq olsunlar. Daima da bu vətən uğrunda, dövlət uğrunda, bu günümüz ona canım qoyan əziz qardaşlarımız, əziz bağlarımızın qutlar şad olsun. Bu şəhidlərimizi yaddan çıxartmırsınız, gəlirsiniz, yad edirsiniz, ondan sonra gənclərə tanıtdırırsınız, cəmiyyətə tanıtdırırsınız, çəkilişlə, ondan sonra saytlərdə paylaşmaqla tanıtdırırsınız. Çəkilişdə göstərdiyi təşkilatı dəstəyə görə Mübariz İbrahimovun adını yaşadan Mübarizlər Cəmiyyətinin təsisçisi Əbülfət Şahmarova, kütləvi informasiya vasitələrinin rəhbəri Nisa xanım Oğuzluya və təsisçisinin müavini Sədrəddin Əliyeva təşəkkürümüzü bildiririk. Operator Nemət Muradlı, montaj Nurlan Fərzəliyev, səs rejissoru Mebula Fezi, səsləndirdi Bülurə Kərimova. Mübarizlər Cəmiyyəti təqdim etdi.